Şebellim, öyle herkese eşlik olsun. Dövlət istəmirəm səndən ilahi. Özün xəzinəndən dolandır məni. Bircə uzaq ilə şəhərdə, nakəsdə, yaxşı insanlara calandır məni. Kərəməm, ay Allah, böhtanlar yazsam. Ara qarışdırıb, quyular qazsam. Sən mənə var versən, mən yoldan assam. Salıb qapı qapı, diləndir məni. Thank you.
başdan törəm. Sirriye özün saxla, vermə yadlara. Sirrin dağılması sirdaşdan törəm. Əgər varidatın çıxsa əlindən, namiq ayrılmayaq həqq ədalətdən. Xainlər olsunlar, qoy xəcalətdən. Dostun həqiqisi bütün millətdən. Düşmanın qəddarı arvaddan törər. Bu dünyanın laf əzəldən qışı da yazı boydadır. Nə böyükdür, nə balaca, çoxu da azı boydadır. Axır yozdum bu yuxunu, tanıdım yadı, yaxını, hamının boyu buxunu, ağzın sözü boydadır. Dünya başa qalxanların, dünya başa çıxanların, dünya buna baxanların kör olmuş gözü boydadır. Çox axtardım köz bucağın, cah ocağın, cah bıçağın, dünya yanar bir ocağın közərən közü boydadır. Həm qarası, həm ağının, ay vüqar, yatmışının, oyağının, dünya insan ayağının torpağı tozu boydadır. Az olsun da bir kürəyi, at çarmıxa çək ürəyi, insanlar var, tək ürəyi dünyanın özü boydadır. Dünyanın özü boydadır. İnsan, yəni sizlər Allahın yaratdığı ən ali canlılarsınız. Allah qorusun hamınızı. Alqışların yeri var. Bəşər oğlu yav, çox inanma, fırıldaqdı bu dünya. Bəşər oğlu, çox inanmayan fırıldaqdı bu dünya. Bəlkə dərdim meydanıdır, 50-50 çay bala. Yer kürəsi fındıq boyda, qoy görünsün gözlərinə. Olsansa yaxşılar yamanlardan seç ay bala. Gözüm görəyəm, könlüm yanıb, təpiyibdi dil dodaq. Ədalətdən çox danışım, sinəm üstə çəkmə dağ. Sən bir riyakarlıq, ikiyüzlülük fırıldaq. Dediklərim səndə yoxsa o tərəfə keç ay bala. Yazı bəhməyən sən bülbülsən, gülün yoxsa sən nəsən. Yazı bəhməyən sən bülbülsən, gülün yoxsa sən nəsən. Çalan çapan, əlin yoxsa sən nəsən. Dayın yoxsa, pulun yoxsa, dilin yoxsa sən nəsən. Yaltaqlıqla bacarmasan, bu diyardan köç ay bala. Bu diyardan köç ay bala. Anlatana bu erimizə, obamıza, elə sənin sifarişin üzərindədir, bəli, bəli. Sənin sifarişin üzərindədir, səslənən gözəl müqam, Allah qorusun hamınızı. O
yerlərdə əyləşən səhədə yaxşı sənətçilər axtarır da, yaxşı oxuyan, yaxşı söz deyən, yaxşı quzqıçı axtarır. Amma əslində səhədə oturan da, salonda, aturada yaxşı dinləyici axtarır özünə. Yəni bizim üçün siz yaxşı dinləyicilərsiniz. Bizim üçün söz alan, söz xirdərlərsiniz. Allah varləsin hər birinizi. Ürəyimizin çox güşəsi boş qalıb. Bahar gedib, payız gəlib, qış qalıb. Göy çəməndə ocaq yanıb, daş qalıb. Bu dünyanın qara daşı göyərməz. Nə o ocaq közələsi sönəsi, nə o günlər bir də geri dönəsi. Qəm eyləmə ömrümün bir dənəsi, bu dünyanın qara daşı göyərməz. O gül yanaq bəhtdir, bir xoş baxşa. Körpə budaq, əl açıqdır yağışa. Min baharın hərarəti yığışa, bu dünyanın qara daşı göyərməz. Araz boyu çox mənalar sezmişəm. Elə bilmə, əllərimi üzmüşəm. Ürəymə daş bağlayıb dözmüşəm. Bu dünyanın qara daşı göyərməz atam balası. Göyərməz. Qoy arzularınız göyərsin heç olmasa. Qoy ümidləriniz göyərsin heç olmasa. Həyətə olan baxışlarınız sönməsin. Bir daha xoş gəlmişsiniz bizim dəyərli qonaqlarımız. Toylarda ayaq saqqal, bir də möhkəm can sağlığı.